Ermənistan Müdafiə Nazirliyi rəsimlərinin Azərbaycan ordusundakı itkilərin sayı ilə bağlı yaydığı məlumatların heç bir əsası yoxdur və reallığı əks etdirmir. Müdafiə Nazirliyindən bildirilib ki, bu Azərbaycan ordusunun uğurları qarşısında erməni əhalisi arasında hökm sürən təşviş və ordudakı yaranmış xaosu bir qədər azaltmaq məqsədi güdür. Əməliyyat gününün sonuna əldə edilən kəşfiyyat məlumatlarına əsasən Ermənistan ordusu döyüşlər nəticəsində ciddi itkilərə məruz qalıb. Belə ki, düşmənin 22 ədəd tank və digər zirehli texnikası, 15 ədəd OSA Zenit raket kompleksi, 18 ədəd pilotsuz uçuş aparatı PUA, 8 ədəd artilleriya qurğusu məhv edilib. Ölən və yaralı olmaqla canlı qüvvə baxımından 550 nəfərdən artıq itkisi var. Müxtəlif istiqamətlərdə onun 3 silah, sursat, anbarı məhv edilib. Talış kəndi istiqamətində gedən döyüşlərdə düşmənin desant həmlə taburunun komandiri polkovnik leytinant Lernik Babayan məhv edilib. Onun komandiri olduğu hərbi hissənin şəxsi heyəti isə ağır itkilərə məruz qalıb. Düşmən ordusundakı yaralıların sayı çoxluğu səbəbindən hərbi hospital və mülki xəstəxanalarda yer qıtlığı yaranıb, qan bankında isə ehtiyat qan çatışmamazlığı mövcuddur. Ermənistan tərəfi hər zaman olduğu kimi yenə də ordusundakı döyüş itkilərinin real sayını ictimaiyyətdən gizlədir.